Azərbaycanda hava və dəniz limanlarının, mülki, kommersiya və hərbi aviasiyaların imkanlarından geniş istifadə müharibə dövründə mühüm rol oynadı. Xüsusilə də Gəncə, Yevlax, Kürdəmir, Hacı Zeynalabdin Tağıyev qəsəbəsindəki hərbi aerodromları vurğulamaq olar. Ermənistanın kapitulyasiya aktını imzalamasından dərhal sonra dünyanın müxtəlif kanallarında çıxış edən hərbi ekspertlərin əksəriyyəti Azərbaycanın Gəncə hava limanını unutmadılar. İyulun 29-undan avqustun 10-una kimi bu hava limanında Türkiyə hərbi təyyarələri ilə birlikdə keçirilən təlimləri, müharibə gedən vaxtlarda orada növbə çəkən Türkiyə F-16'larını da yada salırlar. Ermənilər bunun fonunda Gəncə hava limanını açıq şəkildə dağıdacaqlarını iddia edirdilər. Məhz Gəncə regionunda yaşayan insanlar bilirlər ki, müharibə günlərində Ermənistan silahlı qüvvələri hava limanını vurmağa hər gün cəhd edirdilər. Amma göründüyü kimi buna nail ola bilmədilər. Çünki Azərbaycan hava limanının müdafiəsini ən yüksək səviyyədə təşkil etmişdi və Ermənistanın qanadlı raketləri müdafiə səddini keçmədən vurulurdu. Bununla da Respublikanın müxtəlif istiqamətlərində yerləşən hərbi aviasiyalar müharibə dövründə silahlı qüvvələrin təminatını həyata keçirən bir nömrəli infrastruktur oldu. Bunların isə cəbhə bölgəsinə yaxın ərazilərdə yerləşməsi əsas şərt idi. Hərbi ekspert Ədalət Verdiyev bildirdi ki, Azərbaycan müharibə dövründə aeroportların və limanların hamısından mümkün qədər istifadə etdi. Bilirsinizmi, liman olmadan daşınan əmlakı və yaxud da hərbi avadanlığı ən yaxın əraziyə daşımaq lazımdır. Tutaq ki, hansısa bir ölkədən gələn avadanlığı aparıb Qubada boşaldıb Qarabağa daşınması günlərimizə ala bilər. Müharibə isə dayanmadan davam edir. Gecə və gündüz sursat belə deyək, sərfiyyatını hər bir əsgər, hesab edin ki, biz əgər söhbət edirsə 150 minə yaxın bir kontingentdən, bunun döyüşdə olanı döyüşdə sursat istifadə edirdi. Döyüşə hazırlananı da poligonlarda. Yəni bu su kimi axıb gedən, elə bir ki, bir Kür çayı kimi sursat axıb gedir. Bu axını çatdırmaq üçün təbii ki, bütün resurslardan istifadə olunmalıdır bu öz yerində. Amma bu resursları da biz bilirik ki, müharibənin bir gününü təmin etmək üçün bəzən 10 ədəd vaqon sursat tələb olunur. Sursatların eləsi var ki, bir vaqonda 2 və ya 1 sursat daşına bilər. Yəni elə iri həcmlər də var. Bu baxımdan artıq bizim belə deyək, logistika, daşınma, təchizat, təminat istiqamətində çox ciddi həm də döyüş təcrübəmiz var. Sadəcə təcrübə deyil. Yəni döyüşdə qazanılmış bir təcrübə var. Bu çox qiymətli bir təcrübədir. Yəqin ki, bu təcrübə dən irəli gələn digər vəzifələr də icra olunmaq istiqamətində, vəzifələrin də icra olunması istiqamətində zəruri olan digər addımların da atılacağını düşünürəm. Mülki aviasiyadan da geniş istifadə olundu. Silah sursatın daşınması, dronların intensiv istifadəsi, hərbi aviasiyanın fəaliyyəti üçün əlverişli şəraitin təmin edilməsi də əsas şərt idi. Çünki müharibə dövründə silah sursatın vaxtında çatdırılması vacib amildir. Silahlı qüvvələrimizin döyüş sursatlarına, texnika, vasitə və avadanlıqlara olan təminatı tam qarşılana bildi. Nəticə etibarilə bütün bu infrastrukturların eyni məqsədə xidmət etməsi istiqamətinə yönləndirilməsi vətən müharibəsində qələbəmizin əldə edilməsində vacib faktorlardan birinə çevrildi. Pilotsuz uçuş aparatları da əlbəttə ki, itkilərin minimuma endirilməsində çox mühüm rol oynadı. Əgər onlar olmasaydı, tələfat da qat-qat çox olardı.